Sən bacıcəmə Allah razı olsun. Mən sizin xeyirxahlığınız haqqında çox eşitmişəm. Siz çox xeyirxah insansınız. Bu xeyirxahlığınızdan da bizi də faydalandırdınız. Allah razı olsun. Çox sağ olun ki, bizə bu evi verdiniz. Allah sizdən razı olsun. Və mən də sizə söz verirəm ki, belə sizin kimi yaxşı insan olacağım. Siz çox vətənpərvərsiniz. Mən də sizin kimi olacağım. Həsən. İki dənə kinoya çəkilmişəm. Əlaçıyam. Həmişə də əlaçı oxuyacağım. Mükafatlarıdır Gövhər balamızın. Çox İlin ən gənc aktrisası adına layiq görülüb. İnşallah Xəzər Lənkəran futbol klubunu geri qaytararsınız. İnşallah yenə də gəlib dəstək olacaq. Gəlib dəstək olacaq. İbrahim əmi mənə söz verib ki, inşallah o futbol klubu geri qayıtsa, mənə də oyunlara aparacaq. İnşallah. Çox sağ olun.